Azərbaycan güclüdür və bu güc hər keçən il daha da artır. Prezident Ali Başkomandarın dəfələrdə dediyi kimi Azərbaycan ordusu bugün 2 il bundan öncə 44 günlük vətən müharibəsinə qələbə qazanıb tarixi zəfərə imza atan ordudan daha güclü, daha hazırlıqlıdır. Üstəlik, hər il dövlət büdcəsinin böyük hissəsi məhz orduya, hərbi hazırlığa yönəldilir. Bu ildə belə oldu. Niyə? Daim güclü olaq, daim bütöv Azərbaycana sahib olaq deyə. Beynəlxalq arenada bizimlə hesablaşsınlar, sözümüzü eşitsinlər deyə. Bir daha işğal, soyqırımı ilə üzləşməyək deyə. Vətənimizin, dövlətimizin və xalqımızın təhlükəsizliyi, sabitliyi, davamlı inkişafı naminə. Ən nəhayət 30 ildir yurt həsrəti ilə yaşayan soydaşlarımızın tezliklə dədə-baba torpaqlarına qayıtması üçün güclü olmalıyıq. Bəli, bugün atılan hər bir addımın, görülən hər bir işin əvvəlində və sonunda məhz güclü olmağımız dayanır. Elə məhz bu güc hesabına 2022-ci ili yalnız hərbi deyil, bərpa quruculuq işlərinin geniş füsət götürməsi baxımından da Azərbaycanın aktivinə yazmaq olar. Zəngilanın Ağalı kəndinə köçün başlanması ilə böyük qayıdış prosesinə start verilməsi, Laçın şəhəri, habelə Zabux və Sus kəndlərinin işğaldan azad edilməsi sayəsində bölgədə məskunlaşma proqramının icrası, ən nəhayət Prezident İlham Əliyevin tarixi mesajı, Qarabağla yanaşı, Şərqi Zəngəzur bölgəsinə tezliklə qayıdacağımızın anonsunu verməsi məhz güclü dövlətə, güclü xalqa və əlbəttə ki, güclü orduya əsaslanır. Bu il Ağalı kəndində artıq həyat bərpa edilib. Birinci layihə icra edilmişdir və zəngilanlar öz doğma torpağına qayıtmışlar. Bu tarixi hadisədir, çünki müharibədən 2 il keçmədən, cəmi il yarımdan sonra biz artıq birinci keçmiş köçkünləri öz doğma torpaqlarına qaytarmışıq. Onlar üçün gözəl şərait yaratmışıq və bu bir daha onu göstərir ki, dövlətimiz güclüdür və iradəmiz yerindədir və eyni zamanda xalqımızın böyüklüyünü göstərir.